Mən bunu artıq cavab vermişəm ki, mən orada seçki platformum haqqında deputatlardan məlumat vermişəm və paralel olaraq da mənim elektoratımın səsini iddialı olan cəmiyyəsində suallar yoxlamışam. İlham Əliyevin vəkili mən olmamışam, İlham Əliyevin vəkili olmağa daha layiq ilə cəmiyyəsində yüz olur. Ona görə ki, İlham Əliyevin də, Heydər Əliyevin də, Əziz Əliyevin də bağlı kitablar mən yazmamışam. Bu kitabları Cəmil Həsənli yazıb. Mən göstərmişəm ki, bunlar sadəcə olaraq kariyeristlər, kariyerə naminə yeri gələndə kitab yazıb. İlham Əliyev, Heydər Əliyev tərifi edə bilərlər. Sabah bunların marklarına toxunulanda eyni müvəffəqiyyətlə də başqa onun əlində çıxış edirlər. Mənim amma orada müsahibəni oxusa başa düşəcək ki, mən fərqli platforma qoymuşum orada. Mən çıxışlarımın orada heç birində İlham Əliyevi nə müdafiə eləməmişim, nə də tərifləməmişim. Amma ölkəni gözləyəcək təhlükələr barədə danışmışam.